Herkese selamlar. Привет. Biz Burcu'nun kızlarımla bir yerde şakalatlı tort hazırlayacağız. Şakalatlı. Hanımın sevdiği şakalatlı tort. Мы сегодня будем готовить шоколадный торт вместе. И заново-то. Çiçek hazırlamağa. Bunun için bize 5 adet yumurta lazımdır. Evvelce yumurtanın ağını sarısından ayırırız. Ağını kumralım. Sarısını banunun tavasına əlavə edirəm. Yumurta qabıqlarını isə limon dipçəyimiz üçün yığırıq. Növbəti çəkilişlərdə sizi dipçəklərimizlə də tanış edəcəyik. Bu şəkildə. Sadə şokoladlı biskvit hazırlayacağıq. Bunun üçün 5 ədəd yumurtanın ağını yarım stakan şəkər tozu ilə çırpırıq. Şəkər tozunun qalan hissəsini, yəni yarım digər yarısını yumurtanın sarısı ilə çırpırıq. Əsasən biskvit tortlarında yumurta sayına görə məsələ 5 ədəd yumurtadırsa 5 qaşıq şəkər tozu 5 qaşıq un götürülür. Amma mən burada un və pesoğun miqdarını hərəsini 1 qaşıq artırmışam. Bir çimlik də duz əlavə elədim bu arada. Pesoğun az hissəsini yumurtanın sarısına, geridə qalan hissəsini isə yumurtanın ağına əlavə edib, yaxşıca çöpürənəcə çalırıq. Qarışdır bunu. Qumral artıq yumurtanın ağını yaxşıca çalıb. Baxın. Banı da yumurtanın ağı sarısına qarışdırır. Banını yumurta sarısına bir paket vanilya əlavə edir. Yenidən qarışdırır. Gəl indi banı. Bunu biraz da mikserə çalıb. Yumurtanın sarısı da artık hazırdır. İndi yumurtanın sarısını hissə-hissə yumurtanın ağına əlavə edək. Mikser həlləlik bizə lazım deyil. Banus. Degustatordur. O, hər şeyin dadına baxıb, rəy bildirməyi çox xoşlayır. Aha. Əlavə edirik. Sonra qarışdıracağız. Banuş qarışdırır. Mən bura bir paket qabartma tozu rəyimizə. Və 6 yemək qaşığı un əliyirəm. Burada 25 qram kakaomuz var. Kakaonu da xəmirə əlavə edirik.
mən biraz saxladım. Qarışdıraq görək xəmirimiz necə alınır. Lazım olsa qalan hissəsini. Qızlarım axırçı xəmiri hazır etdilər. Mənim xəmirim bu qalınlıqdadır. Diametri 23 cm olan tort qabı götürmüşəm. Qabın dibini çox az miqdarda yağla yağlayıram. Və yaxud yağlı çağız da sərmək olar. Və nə vaxt uşaqlar yumurta çalırdılar, mən artıq sobanı 200 dərəcəli temperaturda isinməyə qoymuşdum. Xəmiri qaba əlavə edirəm. Artıq yerləşdirdim qaba. Bu şəkildə yayır. Bir neçə dəfə vurur. Havasını çıxarıram. Nə qədər ki uşaqların başı oynamağa qarışıb, mən tez-tez tortun kremini hazırlamaq istəyirəm. Krem üçün qaba 33%-li heyvan mənşəli qaymaq əlavə eləmişəm. Burada yarım litr qaymaq var, yəni 500 ml. Üzərinə bir stəkandan bir barmaq az şəkər tozunu əlavə edib kremi yaxşıca çalacağam. Krem heyvan mənşəli olduğundan çox da qatı olmur. Yəni bundan tortun üzəri üçün bəzəklər etmək biraz çətindir. Qalmır, əriyir. Mən bu şokoladlı tort olduğundan bir ədəd plitka şokoladı əridib kremi əlavə edəcəyəm. Bu kremi daha möhkəm edəcək, həm də daha dadlı edəcək. Şokoladı bu üsulla əridirəm. Plitka şokoladın ağzını açmadan əlimlə kiçik hissələrə bölüb bir boş qabın içərisinə qoyub üzərinə qaynar-qaynanmış su əlavə edirəm. Təxminən 3 dəqiqəyə şokoladımız ərimiş olacaq. Mənim burada istifadə etdiyim plitka şokolad sütlü şokolad olduğundan əlavə kakaonun qalan əlavə hissəsini də krem əlavə edəcəyəm. Əgər sizin şokoladınız 72%-dən kakaoluğu daha çoxdursa, siz kremə əlavə kakao əlavə etməyə də bilərsiniz. Bu haradasa yarım yemək qaşığı kakao olacaq krem üçün götürdüyüm. Və artıq şokolad əriyib, yumuşalıb, mətbəx qayıtısı ilə kəsib, ərinmiş şokoladı kremə əlavə edirəm. Kakaonu da üzərinə əlavə edib, mikserlə yenidən bir neçə dəqiqə yaxşıca çırpıb. Kremimiz artıq hazırdır. Bunu bir daha yaxşı qarışdırıb soyuducuya qoyuram. Və biskvitimiz də bişib, biskviti iki yerə ayıracağam. Tortumuzu yıxmağa başlayaq. Birinci qat biskvitimizi qoyuruq. Üzərinə adi şit sütlə isladıram. Bunu şərbətlə, meyvə suyu ilə və s. edənlər də var. Amma mən həmişə bütün biskvitlərdə süd işlədirəm. Sən mənə artıq kömək eləmişsən. İkinci qatı da. Birinci qatın üzərinə qoydum. Krem. Krem. Apatom, banan.
birinci krem, sonra ise meyveler. Çünkü biz tortumuzu meyvelerle bezeyeceğiz. Sizde hangi meyveler var bana boşkabımızda? Yabloka. Yabloka. Evet, tutmam. Kivi. Kivi. Ne kadar kivi? Bir kivi. Bir kivi. Sen tort seversen, tort yemeyi. Çikolat mı tort? Da. Çikolat mı? Biz şakalatlı tort ediyoruz. İnce tort. Banu da şakalatlı tortu çok seviyor. Aslında ise Banu tortu yok, tort bezemeyi çok seviyor. Çünkü o hemşe anasıyla bir yerde tort yiyor bezir. Ama bir dilim dolsa akraçımı yemir. Düzdü Banu? Düzdü? Da. Da, düzdü. Ah Banu. Bakmayarak ki, indi çilek mövsümüdür. Biz artık bunu 10 gün qabaq almışdıq deyə mən bir qismini dondurucuya qoymuşdum. Hazırda evdə təzə çilek olmadığından bunları çıxardım. Bunlar isə armud dilimləridir. Şirin, bərk olmayan, istənilən meyvə torpaqda yaraşar deyə düşünürəm. Yeşil. Yeşil. İşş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 
Şokoladlım. Kivilerden ura. Kivi. Tortun üzerini meyvelerle bəzədik. Çiyələk, kivi ve armuddan istifadə etdik. Aralarına isə bir neçə dəd plitka şokolad koyduk. Ve mən krem torbasında əritdiyim qara şokoladı yenidən tortun üzerine gəzdirirəm. Uşaqlarla işləmək hər nə qədər çətin olsa da bir o qədər əyləncəlidir və biz çöməkli artıq tortumuzu yığdıq və mən bunu sadəcə 30 dəqiqə soyuducuda gözlədə bildim. 2 saat və daha artıq saxlasanız daha yaxşı olardı. İndi tortu dilimlərə ayırıb çay süfrəsinə verəcəyəm. Ümumiyyətlə tort bəzəyərkən sadə meyvələrdən evdə tapılan ərzaqlardan istifadə etməyə çalışıram. Bu arada çörəyimiz də bişdi. Növbəti videolarımda ev çörəyinin, yumuşaq ev çörəyinin hazırlanmasını göstərəcəyəm. Budur, bir dilim ayırdım tortdan. Çox yumuşaq, zərif, şokolad və meyvə ətirləri bir-birinə qarışıb artıq. Siz də rahatlıqla bişirib yeyə bilərsiniz. Əgər videolarımızı bəyənirsinizsə, şərhlərinizdə bildirin. Rəy yazın, paylaşın, abunə olun, bizə dəstək olun və yeni videoları sizə göstərməyimizə imkan yaradın. Hər birinizə təşəkkür edirəm. Sağ olun, salamat qalın.